değerli tələbələr. Bizim bugünkü mövzumuz Complex Objects, yəni mürəkkəb tamamlıqdır. Əslində çox asan mövzulardan biridir. İlkin olaraq mürəkkəb tamamlıq deyən zaman nələr bilmək lazımdır? Feilləri bölmüşük 3 qrupa. Birinci qrup feillər, ikinci qrup feillər, üçüncü qrup feillər. Birinci qrup feillər hansılardır? Let'dir, make'dir. İkinci qrup feillər see, hear, notice, observe, feel, watch. Üçüncü qrup feillər want, allow, ask, tell, know və digər olmayanların hamısı. Birinci qrup feillərdən sonra mütləq şəkildə kök gəlir. Yalnız nə gəlir? Kök gəlir. Diqqətli olmaq lazımdır. Məsəl üçün, let me go. Let me go. Yəni, let varsa burada birinci qrup feildir. Feil, yəni feilin qarşısında to işlənməz. Və yaxud da ki, let me going. Yəni, burada going'in sonunda ayıncı şəkilçi işləmir. Yəni, bildiyimiz sadəcə nə olacaq? Kökü. Go ola bilər. Və yaxud da ki, come ola bilər. Yəni, birbaşa kök. Let'dən, make'dən sonra yalnız kök. Nə feilin sonuna ing şəkilçisi, yəni ayıncı tələbələrin ing dediyi və yaxud da ki, feilin əvvəlində to işlənməz. Keçik ikinci qrup feillər. İkinci qrup feillər az öncə qeyd etdiyimiz ikinci qrup feillərdə işlənmə necə olur? Ya kök işlədə bilərik və yaxud da ki, ayıncı. Məsəl üçün, I see Aygün work at home. See var. Görürəm ki, ikinci qrup feildir. See var. Work. Ya kök verirəm və yaxud da ki, bir də görürəm ki, yenə və yaxud da ki, working deyə bilərəm. Çünki nəyə görə? Ayıncı da ola bilər burada, birbaşa kök də ola bilər. Kökü gördüm və yaxud da ki, working'in ayıncısını. Təbii ki, qarşısında mən burada Aygünü görüb, burada see var, feilin qarşısına to işlənə bilməz və yaxud da ki, burada Aygün var, üçüncü şəxs olduğuna görə works heç işlənə bilməz. Yəni, diqqətli olmaq lazımdır. Kök verə bilərəm, hansı ki, work. Kök verə bilərəm və yaxud da ki, maksimum səviyyədə feilin sonuna ayıncı şəkilçi artırılır. Növbəti üçüncü qrup feillər. Üçüncü qrup feillərdən sonra yalnız to işlənir. Yalnız nə olur? To. Kök olmur. Ayıncı şəkilçisi olmur. Yalnız birbaşa nə olacaq? To ilə. Baxıram burada. I want you. Baxıram burada want istəməkdir. Var. Feilimi to ilə verirəm. To work deyirəm. Want var. Birbaşa kök olmaz. Want var. Yenə ayıncı olmaz. Yəni, birbaşa. Birinci qrup feillər yalnız kök oldu. Yəni, feil olduğu formada. İkinci qrup feillər həm kök, həm ayıncı şəkilçi. Üçüncü qrup feillər yalnız to ilə işlənəcək. Dairəyə alıram burada to ilə. Yəni, kök də olmaz, ayıncı da olmaz. İndi getdik digər istisnalara və maraqlı məqamlara. Mürəkkəb tamamlıqda heç zaman şəxs əvəzliyi olmaz. Bəli, cümləmizdə şəxs əvəzliyi ola bilmir. I-dir, you-dir, he-dir, she-dir, it-dir, you-dur, they-dir, we-dir. Yalnız burada obyekt əvəzliyi olar. Məsələn, me, you, him, her, it, us, you, them. Nə əvəzliyi olmaz? Şəxs əvəzlik olmaz. Üstünə xət çəkirik. Olacaq yalnız nə əvəzliyi? Obyekt əvəzliyi. Diqqətli olmaq lazımdır. Sonra növbəti. Biz dedik ki, dəyərli tələbələr, make this, make-dən sonra demişdik, nə olun? Birbaşa kök gəlir. Amma bəzən, əgər cümləmiz məchul növdə olarsa, indi istisnalar var da, məsəl üçün, məchul növdə olarsa to işlənər. Məsəl üçün, make-dir, istisna olanlar, see-dir, here-dir, to işlənə bilər. Məchul növdə olan zaman bir işlənə bilər. Bir də make düzəltmək mənasında olan zaman. Baxaq burada, məsəl üçün, it was made to drive on the way. Məchul növ cümlə olduğuna görə baxıram ki, it was made, o baxımdan nə verdim? To ilə işlənə bilər. Və yaxud da ki, burada I made this, baxıram ki, burada made düzəltmək. I made this salad to take to the picnic. Deyir, mən bu salatı düzəltdim ki, piknikə götürək. Burada düzəltmək mənasında olduğuna görə feildən sonra to gəldi. Gördünüzmü? Bu təbii ki, testlərdə mən daha detallı
xatırladacağam, daha yaxşı olacaq. Məsəl üçün, he wants, o istəyir. He wants us to make. Yəni, want-a görə feilin yanında to gələ bilər. He tried to make. Yəni, burada try üçün try to-la istəyən feil tələb edir özündən sonra. Ona görə make-in qabağında to gəldi. Bu da wants üçüncü qrup feildir. Ona görə make-in qabağından to gəldi. Bəzən deyilir ki, müəllim demişsiniz ki, make to-la işləmir axı. Özündən sonra to gəlməz. Yəni, özündən sonra əvvəl gələr də. Yəni, əvvəl want-a aiddir axı. Sonra növbəti I try. Yəni, try-dən sonra üçüncü qrup feildir. To gəlir. Normaldır. Yəni, bu da düzdür. Uğurlar arzu edirəm.